Azərbaycan çempionu Bakının Neftçi komandası bildiğiniz kimi milli çempionatımız başa çatdıqdan sonra qızıl oyunda çempion adını qazandıqdan sonra Çempionlar Liqasına vəsiqə qazandı və ilk görüşünü İslandiyanın Hafnarfjordur komandası ilə keçirdi. Birinci oyun Bakıda oldu və Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən qarşılaşmanı Azərbaycan televiziyası canlı yayımladı və həmin görüşdə Neftçi 2-0 hesabı ilə qələbə qazandı Aqil Məmmədov və Tamislav Mişuranın qolları ilə. Və cavab oyununda İslandiyada da Neftçi 2-1 hesabı ilə üstün oldu və növbəti mərhələyə çıxdı. İndi yaranmış pauzadan istifadə edib mən sizi komandaların heyətləri ilə tanış etmək istəyirəm və bir daha xatırladıram ki, bir neçə dəqiqədən sonra futbolçular hakimlərlə birlikdə meydana daxil olacaqlar. Əvvəlcə qonaq komanda Belçikanın Anderlecht komandasının heyəti ilə tanış olaq. Qapını Daniel Zitka qoruyur. 3 Oliver Deschacht, 4 Yves van der Hage, 27 Vincent Kompany, 30 Hanni Tihnin, 6 Mikhail Zhivyakov, 14 Bart Gor, 15 Hasi Besnik, 17 Christian Wilhelmsson, 37 Bore Vanden, 9 Embo Mpenza. Komandanın baş məşqçisi Frank Verkauterendir. İndi futbolçular və hakimlər meydançaya daxil olurlar. Anderlecht komandası bu görüşdə qara, Neftçi komandası isə ağ qara formada meydançada mübarizə aparacaq. Oyunun hakimlər briqadası Macaristandandır və bir neçə dəqiqədən sonra hakimlər briqadası ilə də tanış olacaq. İndi isə Neftçi komandasının heyəti ilə tanış olaq. Azərbaycan çempionu Bakının Neftçi komandasının heyəti qapını Vladimir Mičović qoruyur. 2 nömrəli oyunçu Igor Getman, 4 Valeri Abramidze, 14 Rəşad Sadıxov komandanın kapitanı, 19 Ruslan Abbasov, 7 Vadim Baret, 6 Rəşad Sadiqov, 22 Zaur Tağzadə, 17 Aqil Məmmədov, 21 Nadir Nəbiyev, 20 Branimir Subaşiç. Neftçi komandasının baş məşqçisi, Azərbaycan əməkdar məşqçisi Ağa Səlim Mircavadovdur. Neftçi 3-5-2 sistemi ilə bu oyunda mübarizə aparacaq. Artıq hər iki komandanın futbolçuları meydana daxil olurlar. Bir qədər əvvəl qeyd etdim, oyunun hakimləri indi görüntüyə gəlir. Görüşü Macaristanlı hakimlər briqadası idarə edir. Neftçi komandası nəzarətçiləri indi komandamızı dayanmadan qələbəyə səsləyirlər və futbolçular indi bir-birləri ilə görüşəcəklər. Anderlecht komandasının təcrübəli kapitanı Yves van der Hage və onun ardınca Anderlecht'in digər futbolçuları futbolçularımızla salamlaşırlar. Bəli, ilk görüşdə iştirak edən heyət, Anderlecht komandasının heyəti demək olar ki, yalnız 2 dəyişiklik var, 9 nəfər elə birinci oyunda meydançaya çıxan heyətdir və komandanın baş məşqçisi Frank Verkauterin bir qədər əvvəl onunla söhbətimizə bildirdi ki, komandanın əsas hücumçularından olan Nenad Yestroviçə o bu görüşdə istirahat verib, hələ ki ehtiyat oyunçular skamyasındadır. İndi görüşün baş hakimi Püşşatmanı keçirir. İndi yəqin ki hakimlər briqadasının Macaristanlı hakimlər briqadasının adları da ekrana gələcək. Görüşün baş hakimi, onun köməkçiləri və oyunun dördüncü hakimi. Bakının Neftçi komandası başlayacaq. İlk topa zərbəni komandamızın futbolçuları vuracaqlar. Neftçi komandasının hücumçuları Nadir Nəbiyev və Branimir Subaşiç. İndi stadionda Neftçi komandasının heyəti azarkeşlərin diqqətinə çatdırılır və hər bir futbolçumuzun adı çəkilərkən azarkeşlər onları salamlayırlar. Artıq hakim son hazırlığını görür və bir neçə saniyədən sonra qarşılaşma başlayacaq.
Və budur hakim işarəni verir, topa mərkəzdən Bakının Neftçi komandası başlayır. Topa mərkəzdən Bakının Neftçi komandası başlayır. Neftçiyə bu görüşdə uğurlar arzuluyuruq və inanmaq istərdik ki, ilk oyundakı məğlubiyyətin əvəzini çıxmaq nə qədər çətin olsa da cavab qarşılaşmasında heç olmasa azarkeşlərə qələbə sevinci bəxş edə bilsin futbolçularımız. İndi sağ cinahdan Neftçi komandasının ilk hücumu təşkil olunacaq. Anderlecht komandası bildiyiniz kimi Belçikanın ən nüfuzlu klubudur və bu komanda öz ölkəsində ən çox 27 dəfə ölkə çempionu adını qazanıb. Bundan sonra sonuncu ölkə çempionu Belçikanın Brügge komandası gəlir. Son çempion Brügge Anderlecht-i 7 xal qabaqladı və birinci yeri tutdu. Anderlecht komandası isə yalnız İkinci yerlə kifayətləndi. İndi sol cinahdan Anderlecht komandasının hücumu başlayırdı. Bart Gore komandanın təcrübəli yarım müdafiəçilərindən biri. Bu futbolçu 2000-ci ildə Hollandiya və Belçikada keçirilən Avropa çempionatında komandasının, Belçika komandasının əsas oyunçularından idi. Anderlecht komandasının hücumu, hücumu pozan Neftçinin müdafiəçiləridir və indi rəqib futbolçumuza Zaur Tağzadəyə qarşı çobudu, Rəşad Sadıxova qarşı çobudu oynayır. Hakim cərimə zərbəsini təyin edir və cərimə zərbəsini Neftçi komandasının kapitanı dərhal yerinə yetirdi və topu sol cinaha ötürdü. Subaşic topu Vadim Barets-ə ötürür. Vadim Barets-in uzun ötürməsi bu daha çox qapıya doğru zərbə idi və Daniel Zitkanın irəli çıxdığını görən Barets topu qapıya doğru vurdu və Zitka yerinə qayıdaraq topu tutur. Daniel Zitka Anderlecht komandasının əsas qapıçısı, eyni zamanda Polşa milli komandasının ikinci qapıçısıdır. Dudek'dən sonra ikinci qapıçısıdır. İndi yaxaq hakimi bayrağını qaldırır və Nadir Nəbiyevə qarşı Anderlecht-in futbolçusu Vincent Kompany'nin çobuda oynadığını bildirir. Bir qədər əvvəlki epizodun təkrarı görüntüyə gəlir. Cərimə zərbəsini Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. Barets topu cərimə meydançasına tərəf ötürür. Müdafiəçilər topu uzaqlaşdırmağa cəhd göstərirlər və buna nail olurlar. İndi Anderlecht-in yeni hücumunu Van den Bore Antoni başlayır. Lakin Aqil Məmmədov top ələ keçirir. Sağ cinahdan Zaur Tağzadə hücum davam etdirəcək. Zaur cərimə meydançasındadır. Neftçinin hücumu Zaur qapıya doğru zərbə vurdu və top qapının yanından keçir. Nəzərinizə çatdıraq ki, birinci oyunda Zaur Tağzadə və Aleksandr Çertoqanov komandamıza kömək edə bilmirdi. Zaur Tağzadə Hafnar Fjordurla iki oyunun hər ikisində sarı vərəqə ilə cəzalandırıldı. Və buna görə də Anderlecht-lə birinci oyunu Belçikadakı qarşılaşmanı buraxmalı oldu. Çertoqanov da Neftçi komandasının hücumu qapçı qapısını tərk edir və görüşün baş hakimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Branimir Subaş isə qarşı çobudlu və hakim penalt zərbəsini təyin edir. Oyunun baş hakimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Branimir Subaş komandamıza penalti qazandırdı. Budur epizodun təkrarı. Zitka qapısını tərk etdi. Subaş sonundan sıyrılmağa cəhd göstərirdi və hakim rəqibin qapısına penalti təyin edir. Budur Aqil Məmmədovun ötürməsi. Və qapıçı ilə təhvidə çıxan Branimir Subaş isə qarşı çobudluq edildi. Bəli, oyunun 5-ci dəqiqəsi və Neftçi penalti vurmaq hüququnu qazanır. Penalti zərbəsini kim yerinə yetirəcək? Vadim Barets. Barets və Zitka. Barets, zərbəsi və gol! Ligasındakı gol hesabını açır. Neftçi 1, Anderlecht 0. Maçın 5-ci dəqiqəsi Neftçi hesabı açır. Oyunun 5-ci dəqiqəsi Vadim Barets və Neftçi 1-0 hesabı ilə irəli çıxır.
Rəşad Sadıqov qarşılayır. Ruslan Abbasov. Ruslan topu qüvvətli zərbə ilə irəli vurur. Branimir Subaş içində topuğunda mübarizə aparırdı. Neftçi komandasının gənc yeni hücumçusu Serbiya və Çerniqoriyadandır. Rusiyanın Amkar komandasından transfer olunub. Azarkeşlər Neftçidən yenə qol istəyirlər. Mitrov içindi qapısını tərk etmişdi. Abramidze, rəqib futbolçunu Mbompenza, Belçika milli komandasının da üzvü olub və Belçika və Hollandiyada keçirilən Avropa çempionatında komandasının əsas hücumçularından biri idi. İndi sağ cinat Anderlecht komandasının yeni hücumu təşkil olunacaqdı. Rəşad Sadıqov qarşılayır. Komandamızın kapitanı müdafiəçi Rəşad Sadıqov qarşılayır və sol cinatdan Ruslan Abbasov yeni hücumu quracaq. Bəli, Neftçi komandası oyuna çox aktiv, çox fəal başladı və bununla nəticəsində 5-ci dəqiqədə hesab açıldı. Branimir Subaşiçə qarşı kobudluq edildi və hakim rəqibin qapısına penalti zərbəsini təyin etdi. Yan xəttən indi Anderlecht komandasının futbolçuları top oyuna daxil edir. Bəli, birinci görüşdə Brüsseldəki qarşılaşmada stadion demək olar ki, tam dolu idi və Anderlecht komandasının azarkeşləri dayanmadan komandalarını qələbəyə səsləyirdilər və 21 dəqiqə komandamız Anderlecht-in hücumlarına dözdü və 21-ci dəqiqədə müdafiədə boşluq komandamızın qapısına vurulan ilk qolla nəticələndi. Müdafiəçi hücuma qoşuldu və Tihinin hesabı açdı. Və bundan sonra sanki Neftçi komandası qəflət yuxusunda idi və 14 dəqiqə qapımıza 4 qol vuruldu. Və artıq ikinci hissədə hər şey qaydasına düşdü, lakin 0-4-ü xilas etmək çox çətin idi. Bəli, bütün amil eyni zamanda meydandakı səviyyə fərqi, ustalıq fərqi, həmin gün hər şey Anderlecht-in tərəfində idi. İndi Anderlecht komandasının futbolçularındadır top. Komandanın ən gənc oyunçularından biri 19 yaşlı Vincent Kompany, 27 yaşı var və bu günlərdə Madridin Real komandasının ona elçi düşdüyü bildirilir. Avrokuboklarda 3 dəfə Anderlecht-in böyük uğuru var. Komanda həm UEFA kubokuna, həm də kuboklar kubokuna müxtəlif illərdə sahib olub. 2 dəfə 1976 və 78-ci illərdə kuboklar kubokuna, 1983-cü ildə isə UEFA kubokunu qazanan Anderlecht komandasıdır bugün Neftçinin rəqibi. Bəli, ölkəmizə gələn ən titullu komandalardan biridir, bəlkə də birincisidir. Igor Getman, Agil Məmmədov topu uzun ötürmək ilə irəli vurur. Branimir Subaş istiqamətinə, Subaş içində rəqiblə topuna mübarizə aparır və Vincent Kompany topu qapı xəttindən çıxmasına imkan yaratdı. Qapıçı Daniil Zitka indi topu oyuna daxil edəcək. Maçın 9-cu dəqiqəsi, Neftçi 1, Anderlecht 0. Oyunun 5-ci dəqiqəsində Vadim Barets penalti zərbəsi ilə topu Anderlecht-in qapısından keçirdi. Bəli, Çempionlar Liqasında dünən artıq 2-ci mərhələnin görüşləri start götürdü və dünən 2 oyun oldu. Branimir Subaş içində hava mübarizəsindən qalib çıxdı. Lakin komanda yoldaşı yox idi onun yanında. Sol cinahdan indi Anderlecht komandasının hücumunu Zhivlyakov davam etdirir. Mikhail Zhivlyakov topu bir qədər irəli ötürdü. Bore Vanden, Besni Kasi topu yenidən Zhivlyakova qaytarır. Mikhail Zhivlyakov Brüsseldəki qarşılaşmada ikinci hissədə meydançaya daxil oldu Zhivlyakov. Mpenza, lakin müdafiəçimiz Rəşad Sadıqov ona imkan vermir. Top yan xəttdən çıxır və outdan topu oyuna Anderlecht komandasının futbolçuları daxil edəcəklər. Mikhail Zhivlyakov topu oyuna daxil edəcək.
Yenə Neftçi komandasının futbolçusu son müdaxiləni etdi və yenə topu yan xəttdən oynayan Anderlechtli oyunçular daxil edilər. Abramidze qarşılayır. Buna baxmayaraq top Anderlecht komandasının futbolçularındadır. Mpenza. Abramidze Mpenza'ya qarşı çobutluq edir və hakim cərimə zərbəsini təyin edir. Onu da qeyd edək ki, bu cütlüyün qalibi növbəti mərhələdə Çexiyanın Slavia komandası ilə qarşılaşacaq. İndi cərimə zərbəsini Anderlechtli futbolçular yerinə yetirəcəklər. Topun başında Besnik Hasini görürəm. Komandanın 15 nömrəli futbolçusu Besnik Hasi. Top cərimə meydançına tərəf ötürülür. Hücum davam edir və son anda top qapı xəttindən çıxır. İndi qapı vuruşu ilə Neftçi komandasının yeni qapıçısı Mitrovic topu oyuna daxil edəcək. Bugünkü görüşdə Neftçi komandasının digər qapıçısı Cahangir Həsənzadənin adı ehtiyat oyunçular skamyasında da yoxdur. Birinci hissədə məhz Cahangir qapını qoruyurdu və ikinci hissədə baş məşqçi Ağzəli Mircavadov Mitrovicə güvənmişdi. Sağ cinatan indi Anderlechtin hücumu başlayır. Ruslan Abbasov qarşılayır. Ruslan Abbasov topu komandamıza qazandırır. Abramidze, Rəşad Sadiqov bildiyiniz kimi Neftçi komandasının futbolçusu idi və ötən mövsüm hərbi xidmətdə olması ilə əlaqədar Moik komandasının düşərgəsində idi. Moikin formasını geyinirdi və yenidən Neftçiyə qayıdıb, yenidən doğma klubuna qayıdıb. Neftçinin baş məşqçisi indi Ağasəlim Mircavadov görüntüyə gələr. Onun köməkçiləri Samir Ələkbərov və Tofiq Mustafayev də ehtiyat oyunçular skamyasında oyunu həyəcanla izləyirlər. Mitrovic topu uzun ötürməyə ilə irəli Subaşiç istiqamətini ötürür, lakin Branimir topa yetişə bilmədi. Hörmətli tamaşaçılar, bizə oyundan əvvəl verilən siyahıda hakimlərin siyahısı qeyd olunmamışdı. Ona görə də hakimlərin siyahısını bir qədər gec olsa da sizin nəzərinizə çatdırıram. Beləliklə, oyunun baş hakimi Viktor Kassaidir, Gabor Enos və Attila Kuyman onun köməkçiləri, dördüncü hakim isə Szabolcs Szaszkoidur. Hakimlər briqadası bir daha xatırladıram ki, Macaristanı təmsil edirlər. Bəli, oyunun 5-ci dəqiqəsində məhz Viktor Kassainin təyin etdiyi penaltidən sonra Neftçi komandası Vadim Barets ilə hesabı açdı. İndi sağ cinatan Anderlechtin yeni hücumu təşkil olunacaq. Valeri Abramidze rəqibin hücumun qarşısına almağa cəhd göstərir və buna qismən də olsa nail olur. Topu qapı xəttindən çıxarır, küncdən zərbə. Anderlechtli futbolçular indi topu küncd zərbəsindən oyuna daxil edəcəklər. Çempionlar Liqasına Neftçi uğurlu start götürdü. İslandiyanın Hafnar Fjordur komandasını iki görüşdə məğlubiyyətə uğratdı və Çempionlar Liqasında indiyə qədər əldə edə bilmədiyimiz uğuru qazandı. Hər iki görüşdə qələbəyə nail oldu. Və üçüncü oyunda Belçikada Anderlechtdə 0-5 hesabı ilə məğlub oldu. Bəli, həmin görüşdə bir daha xatırladıram, hər şey Anderlecht üçün hazırlanmışdı sanki. Narın yağışın yağması da və futbolçularımız sonuncu dəfə belə havada yalnız fevral ayında o oynadıqlarını bildirirdilər. Lakin rəqibin həmin oyunda meydanda bizdən üstün olduğunu da etiraf etməliyik. İndi Neftçi komandasının hücumu Branimir Subaşiç topu uğruna mübarizə aparır. Subaşiç topu özünü yetirə bilmədi. Nadir Nəbiyə də pressing tətbiq edir. Və son anda rəqibin futbolçusu Hani Tihinin topu qüvvətli zərbə ilə yan xəttdən çıxarır. Rəşad Sadiqov indi topu yan xəttdən oyuna daxil etdi. Subaşiç indi topu uğruna mübarizə aparır. Lakin son anda Anderlechtli futbolçu dəqiq oldu. Komandanın kapitanı Yves Van Der Hage. İndi qapıcı Daniel Zitka irəli çıxır, topa sahib olur və topu oyuna daxil edir. Oliver Deschacht, Vincent Kompany. Bir daha xatırladıram, 19 yaşı var bu futbolçunun və Madridin Real komandası artıq Kompany'a elçi düşüb. Ruslan Abbasov sona qədər mübarizə apardı və top son anda Anderlecht komandasının futbolçuna dəyərək qapı xəttindən çıxır.
Anderlecht'in hücumcusu Christian Wilhelmsson. Son topa toxunan futbolcu. Igor Getman sağ cinahla irəliyir. Neftçinin müdafiəçisi, təcrübəli müdafiəçi Igor Getman uzun ötürməsi. Nəbiyev istiqamət nədir? Nadir Nəbiyev Vincent Kompany ilə indi topuna mübarizə apar. Subaş da onun köməyinə gəldi və Vincent Kompany topun yan xəttdən çıxmasına imkan verməsə də onu itirdi. Lakin hakim bir qədər əvvəlki epizodda komandamızın futbolçusunun qaydanı pozduğunu bildirir. Maçın 16-cı dəqiqəsi, Neftçi 1, Anderlecht 0. Bəli, Şotlandiyanın Celtic komandası dünən Slovakiyanın Petr Žalka klubu ilə, Art Media Petr Žalka klubu ilə qarşılaşırdı. Xatırladaq ki, ilk oyun Slovakiyada 5-0 hesabı ilə Art Media Petr Žalkanın xeyrinə başa çatmışdı. Cavab oyununda 83 dəqiqəyə Celtic 4 gol vurdu və qalan 7 dəqiqədə 5-ci gol vurmağa bir neçə dəfə yaxın oldu. Lakin 5-ci gol Slavaşların qapısından keçmədi ki, keçmədi. Celtic 4-0 hesabı ilə qələbə qazandı və növbəti mərhələyə çıxan Slovakiyanın Petr Žalka komandası oldu. Dünən keçirilən digər qarşılaşmada Çempionlar Liqasının digər görüşündə isə İngiltərənin Liverpool komandası Litvanın Kaunas klubunu, Litva çempionu Kaunası 2-0 hesabı ilə məğlubiyyətə uğratdı. İndi Anderlecht komandasının hücumu başlayır. Bart Gor, Gor topu sağ cinah ötürür. Neftçi komandasının yarım müdafiəçisi Rəşad Sadıqov indi pressing tətbiq edir. Igor Getman və Rəşad Sadıqov indi topu qüvvətli zərbə ilə uzaqlaşdırır. Nadir Nəbiyev topu qəbul etməyə bir qədər hazır deyildi. Buna görə də rəqib futbolçular topu ələ keçirirlər. Yves van der Hage topu sağ cinah ötürür. Sağ cinahdan Anderlecht komandasının yeni hücumu başlayacaq. Rəşad Sadıqov topu Ruslan Abbasova verir. Rəşad Sadıqov, Aqil Məmmədov sağ cinahla irəliyir. Aqil Məmmədovun ötürməsi Zaur Tağzadəyədir. Zaur Tağzadə, Zaurun qarşısından dəliyətin iki futbolçu var. Zaur onlardan çıxılmağa cəhd göstərir. Zaur Tağzadə ikincini dalladır, ötürməsini verir. Lakin düz Zitkanın üstünə verir. Tofiq Bəhramov adına Respublika stadionunda təxminən 15 minə yaxın Azarkeş Neftçi komandasını qələbəyə səsləyir. Bir qədər əvvəlki epizodda Zaur Tağzadənin yaratdığı vəziyyətdə görüntüyə gəlir. Vadim Barets, Nadir Nəbiyev, top Nadirdədir. Nadirin yanında Barets var, Nadir topu Barets verir. Barets qapısı yanda bir də çıxır, zəbə bulurlar Barets, lakin son anda Barets yerə yıxılır. Son anda Vadim Barets bu imkandan istifadə edə bilmədi. Bəli, komandamız ikinci qolu vurmağa çox yaxın olmuşdu. Budur gözəl ötürmə, Nadir Nəbiyevin mükəmməl ötürməsi və qapçı ilə təpədə çıxan Vadim Barets son anda zərbə vurmağa hazır olmadı. Sol cinahda Subaşiç də boş mövqədə idi, lakin Subaşiç ötürmə verilən anda oyundan kənar vəziyyətdə idi. Ona görə də Subaşiç ötürmə vermək olmazdı. Lakin Barets özü qapıya doğru vaxtında zərbə endirsə idi, bəlkə də hər şey bizim üçün yaxşı qurtara bilərdi. Aqil Məmmədovdadır top. Abramidze. Bəli, Azərbaycan futbolunda artıq neçə illərdir, neçə on illərdir baş verən bir növ desəm oyun nizamsızlığı, qol buraxandan sonra oyun nizamsızlığı Belçikadakı görüşdə də özünü göstərdi. Komandamız bir qol buraxan kimi ruh düşkünlüyünə uğradı və bunun da ardınca qapısında 4 qol gördü və məhz onların ruh düşkünlüyünə uğraması Anderlecht-i daha da həvəsləndirdi qol vurmağa. İndi Aqil Məmmədova qarşı açıq-açıq rəqib komandanın futbolçusu Çobud oynayır və hakim cərmə zərbəsini təyin edir. Anderlecht komandasının oyuncusu Christian Wilhelmsson indi Aqil Məmmədovu açıq-açıq itələdi və hakim cərmə zərbəsini təyin edir. Avrokuboklar uğrunda Azərbaycan klublarının mübarizəsi bildiyiniz kimi Intertoto kubokunda Karvanın mücadiləsi ilə başladı. Yevlağın Karvan komandası Polşanın Lech klubu ilə qarşılaşırdı. Azərbaycan çempionatının debütantı və elə debüt ilində
bürünç medalları kazanmış Şarvan ve birinci görüş Bakıda Şəfa stadionunda 1-2 hesabıyla məğlub oldu komandamız. Onu da qeyd edim ki, Şarvan həmin görüşdə əsas heyətin əksər futbolçularına istirahət vermişdi və Intertoto Kubokunun onlar üçün önəm daşımadığını bildirdi. Zaltaqla da cəmi meydançasındadır. Zaltaqla da lakin Yankıda hakiminin bayrağı havaya qalxır. O futbolçumuzun oyundan kənar vəziyyətdə olduğunu bildirir. Macaristanlı Yan Xət hakimi indi bayrağını havaya qalxır və görüşün baş hakimi Viktor Kassayev oyunçumuzun oyundan kənar vəziyyətdə olduğunu bildirərək görüşü saxladı. Budur epizodun təkrarı. Mənə gəlir ki, Zavut Ağzadə bu epizodda oyundan kənar vəziyyətdə deyildi. Nəbiyev ötürmə verən anda. Aqil Məmmədovun ötürməsi dəqiq deyil. Top yan xəttdən çıxıb, out atışını Anderlecht komandasının futbolçuları yerinə yetirəcəklər. Bəli, Braganın Slavia komandası ilə görüşəcək bu cütlüyün qalibi. Slavia komandası Azərbaycan futbol sevərlərinə yaxşı tanışdır. Çempionlar Liqasında Şəmkir komandası ilk dəfə mərhələ dəf etdikdən sonra Latviyanın Skonto komandasını